Bu proqramda Məmməd Hüseyn Şəhriyarın əziz xatirəsini anacaq. Şairin öz səsi və nəfəsi ilə Yar Qasidə qəzəlini dinləyəcək. Yar, Yar Qasidi, Qasidi Yar. Sən yarımın qasidisən, xiyalına deyirəm bir xiyalis. Sən yarımın qasidisən, əylən sənə, çay demişəm. Heydər babaya salam verəcək. Hər dəfə Ustad Şəhriyarın 30 illik dostu və sirdaşı Rəhim Ağa Çavuş Əkbərinin açıqlamalarını eşidəcəksiniz. Oradan Şəhriyarın adı düşdü dillərə, radiolarda danışdılar, qazetələrdə yazdılar. Dedim ey yaxşəh məhzən, ey yabala qəldim, ey döndü kəmana, yar dərdi sinəndə dağdar. Azadlıq Radiosunda izə düşmüsünüz. İzməməliyyət proqramının bu sayında Ustad Şəhriyarın əziz xatirəsini anır, Şəhriyar və Süreyya dastanını diqqətə yetiririk. Xoş gördük Rəhim ağa. Sağ olasın. İlk öncə sizin Şəhriyarla tanışlıq dərəcənizi azadlığı dinləyənlərə yetirək deyirəm. Mən 9-cu sinifdə dərs oxurdum. O ilki il 1332-ci il idi. Usta Şəhriyar Tehrandan qayıtmışdı Təbrizə. Mən də çox arzım var idi ki, o kişini yaxından görəm. Amma cürət eləmirdim gedəm onun evinə. Ustadın bir dənə şeiri vardı, benamı Peyamb Ənüştən, farscandı. O şeir hətta Ənüştənin tapdığı formullardan mühümmüdür. Şərqin irfanının əzəmətini göstərib Şəhriyar. Mən bunu apardım, klasda oxudum. Axırından, çünki uşaqlıqdan mən şair, pişə bir adamıdım, ağladım. Dedim, ey kaş, məndə o ləyaqət olaydı ki, usta Şəhriyar yaxından görəydim. Zənci vırıldı, çıxdıq səyahətə. Əziz qardaşım, Seysadiq Xuşcənabim, gəldi mənim üzümünü öpdü. Dedim, mən Şəhriyarın kiçik qardaşıyım. Mən səni sabah aparıram Şəhriyarın yanında. Biz getdik, sabahları üstaddan icazə almışdı. Getdik, farid olduq, otduq. O zaman Təbrizdən, farsçən, şir deyən çox idi, türkçən deyən yox idi. Yəni, qoymurdular. Şah dövriydi. Şəhriyar mənə buyurdu, bura gəlmə ava nisbət bir şir oxu. Üç beyt idi, mən onu farsçən oxuram. Dər xəzanı dil bahari yaftəm, rəncəhə burdəm, niqari yaftəm. Mən bə xud navurda rəncin gənc rə dər sərayi eşq bari yaftəm. Fəz ruhu qudsu dər Şirazi nist, bargah Şəhriyar yaftəm. Un üçüncü beyti Hafızın şərindəndi. Diyər gəlin Şiraza, Feyz Ruhu Qudsuni, Şirazın kəmallı insanlarından alın. Vəli mən orada demişəm Feyz Ruhu Quds, Şirazda dəyiri, Şəhriyarın evində tapı olar. Mətdik bunu oxudu, mənim üzümdən öpdü, buyurdu oğlum, sən özün ikinci Şəhriyarsın. Sonrasına mənə icazə verdi, dedi, hətta yarı gedədə gördün, istəsə məni görəsən, qap sən üzvə çıxdı, gəl. Sevdə xanım, 10 il mən hər nə mənə şir yazdım, apardım, oxudum. Ustad qulağı astı, dedi, ödür ki, gərək yaxçı dəyirlər, amma saxla bular. 10 ildən sonra da mən yorulmuşdum, bəli ustada bir söz deyənməzdim. O bir deniz idi, nə ucu vardı, nə bucağı. Mən bir dana iğnənin ucunda yapışan qətrə kimi bir şeydim onun qabağında. Böyük haqqı var mənim boynumda. 10 ildən sonra bir dana taza şeiri var idi Farsi cəncinə, onu mənə oxudu, dedi, 10 gün vəxt verir. Get bu şerin tayini yaz. Həman vəzni də, həman qafiyyədir. Bu dəfə də yaxçı olmasa da mənim yama gəlmə. Mən gəldim, gecə yux aparmırdı. Otdum, xulas oxudum, yazdım. Dedim, ölmə olmaqdır. Öz dilimizdə məsəldir deyərlər. Ölmək ölməkdir.
Xırıldamaq nəyə lazım? Usta səni ya qəbul eləyəcək, ya qovacaq. Sabah getdim bu şeirə apardı. Bu kitabı mən özüm yazmışam Şəhriyarın 90 illiğinde. Götdü burada yazdı ki, sən özün necə ki əvvəl gün demişdim ikimiz Şəhriyarsan. Oğlum şiirlərimin hamısı yaxçı idi. Amma sənə deseydim yaxçıdılar, sən bu dərəcəyə yetişənməzdin ki, mənim şiirimin üstünə şiir deyəsən. Şimdi demişsən, burada yazın. Xülasəm, Şəhriyarla mənim tanışlığım və 30 il mən onun xidmətində şahid olmuşam. İndi də özüm ona şahid bilirəm. Çünki tazı kitablarını hər vaxt oxuram, tazə bir söz öyrənirəm orada. Yəni, bizim çey İranın farsi dili, çey türkü dilimizdə, özümüzün dilimizdə, ana dilimizdə, Şəhriyar kimi şair də bir də gəlməz. Gəlmişəyim o taygına, Qaragilə xalq mahnısıdır. Təbrizdən pərvazlanıb bütün Azərbaycana yayılıb. Deyilənə görə bu mahnı Səttarxan hərəkatı ilə də, Ustad Şəhriyarla da yaşıd olar. Rəhim ağa, Şəhriyar 1906-cı ildə doğulub. Bəli. Səttarxan hərəkatı dönəmində. Şəhriyarın atanası 1906-cı il Məşrutə İnqilabı dövrünü görüblər. Bəli. Şəhriyarda hüquq və azadlıqlara can atım, öz soyunu, dilini, mədəniyyətini tanımaq etirası. Bəlkə ilə Səttarxan dönəmindən qalıb. Ustad özü yazıb ki, mən lap balacə uşaqdım, atam Hacı Mirə Xuşcənabi bizləri aparırdı Xuşcənaba, özünün əsli kəndinə. Atası oralıdır, Heydər baba da oradadır, Xuşcənab kəndindədir. Heydər baba, ildırımlar çaxanda, sellər sular şartıldıyıb axanda, qızlar ona səhv bağlıyıb baxanda, salam olsun şövkətizə, elizə, mənim də bir adım gəlsin dilizə. Səttarxan bizə köməklə elə muxdun ötür, atası bir dənə möhtərəm vəkil idi və puldar bir adam idi, xəlqə xeyrxahlı elərdi, köməklə elərdi. Gəlmişdi bizim qapıda durmuşdu, hətta məni Səttarxan aldı qucağına, mənim üzümdən öpdü. Sevdəm, mən də o xoşbəxtlərdənəm ki, mənim atam, mən öz atamı deyirəm. Bəli, bəli. O dəfə ki, mən bayramdan 40 gün sonra gəlmişdim bura, əmə oğlum Cəlil Məmməqqulizadəyin sahəsində sizinlə müsahib elədim. Atam da Məşrutənin böyük mücahidlərindən biri idi. Onda sualım yerinə düşüb. Səttarxanın mühafizi idi. Allah rəhmət eləsin. Şəhriyar həm İran pərəst idi, həm İslam pərəst idi və həm bir dənə vaqeyi türkəs şəri idi. O zaman ki, bizim bir səhifə qazetəmiz yoxdur türkçədən, bu təhlilindən Heydər babanı yazdı və çap elədi. İndi 76 dilə tərcüm olunub Heydər baba dünyada. Heydər baba dağın daşın sərəsi, kəhli yoxur dalısında fərəsi. Huzurların ağı bozu qarası, bir gedəydim dağ dərələr uzuni, oxuyaydım çoban qaytar qızını. Rəhim ağa, bir halda ki, söhbət o dövrdən düşdü. O dövrdə hansı xalq mahnıları dəbdə idi? Nə oxuyurdular Təbrizdə? Məsələn, Şəhriyarın özü nə oxuyurdu? Mahnılar, o keçən əsrin əvvəllərində Təbrizdə. Siz Heydər babaya diqqət eləsiniz. O mahnılar ki, Şümali Azərbaycanda var idi və Cənubi Azərbaycanda həmişə olar oxuyardılar. Bakının, Bakıçının sözü, sovi, soğukatı, yadızda bu. Yadımda. Ya aşıkların sazlarında sözüm var. Onlar heç və onları unutmayıblar. Yar bizə qonaq gələcək, bilmirəm nə vaxt gələcək. İndi də mən Bakıya gəlmişəm, həsrətini çəkirəm ki, bir dəfə radioda ya televiziyonda onlardan görəm. Hamısı sönüb olub ingilisi. Mən özüm 5 dilə malikəm. Amma öz dilimin ləzzətli mahnılarını qoyub, ayrı mahnılarını da alırsan, getmərəm. Gözlərlə heyranayam, Azərbaycan marlayam.
Vallah bir dənə bizim nalımız var, quyan, bir dənə müğənni və rəqqasə, oğlan gözəlmiş. Gəlir Təbrizə, orada bir dənə müğənni xanım ki, toylarda fəqət oxuyardı. Buna qız libası giydirir. Bunun gözəlliyinə görə bunun adını qoymuşdu Əriyac. Hətta Şəhriyar setarı çala-çala onu oxuyub mən özüm eşitmişim. Əriyacı, əymələrin olaydım. Kətan köynək, düymələrin olaydım. Be qədri gözəldi, be qədri gözəldi. Bir dənə folklor mahnıdı. Şahid oğlan yoxdur əslən tarixdə. Vəli deyərlər gəlmişmiş Təbrizə. Bunları uşaqlıqda eşidi. Bunun yadında qalıb. Sonrasında 40 yaşında anasına deyir ki, Məhmədsin, deyib bəlana. Deyir, hər yerdə radioya qulaq asıram sənin şiirlər oxurlar. Amma mən düşünmürəm. Və sən mənim öz dilimdə niyə şiir demirsən? Və elə münqəlib olur ki, gəlir oturur Koçab xanımın. Anasının adı Koçab xanımıdır. Onun hörmətinə Heydər babanı yaradıb ki, dünyada nə tay gəlib də nə də gələcək. Heydər babam, Məlli İbrahim var ya, yox. İndi yoxdur, mərhumat. Allah rəhmət eləsin. Heydər babam, Məlli İbrahim var ya, yox. Məktəb açar, okur uşaqlar ya, yox. Xəlmən üstü məktəbi bağlar ya, yox. Məndən axında yetirərsən salam. Ədəpli bir salam, mala kəlam. Səməd Vurğunla yaşıddır Şəhriyar və hər ikisi Qara Sevda yaşayaraq Dürrə və Süreyya adlarının şeirlərinə hopdurub. Ustad Şəhriyarın 30 illik dostu və sirdaşı Rəhim Ağa Çavuş Əkbəri Şəhriyar radio dastanına işıq salır. Şəhriyar böyüdü. Kimləri gördü, kimlərdən dərs aldı? Şəhriyar bir dənə orta məktəb var idi, Füyuzat adında. Həbib Sahir ilə orada həm klas idilər. Qəblən dedim, Füyuzat da oxumuşdu. Ərəbini də özdə lap uşaq çağından. Malli İbrahim ki, orada zikr edib deyidər babada. Malli İbrahimin yanında Quran qutarıb bu. Hafiz ilə Quran bir ömr Şəhriyarın ənismunisi idi. Sonrasına diplomanı alandan sonra, yəni 11-ci, bizim İranda 12-ci klası bitirəndən sonra gəlir Tehrana. Darülfünunda bir il dərs oxur, həkimlik dərsi başlayır. Bir il qalırdı ki, bu döçrasını alsın, olsun həkim, eşqımının sorağına gəlir. Hüsnün gözəl ayətlərin sevgili canım. Süreyya xanım, Şirazlı bir qızıdır. Mən əksin görməmişəm, vələ əl yazmasını görmüşəm. Hətta bir beləlik deyim ki, bunu zor-zora ki verdilər Rızışan qohumlarının birinə. Şəhriyar da sürgün oldu Nişabura. Yalqızam, yalqız, yalqızam, yalqız. Hətta rəhmətlik atası Hacı Mirağ öləndə Şəhriyarın haqqı yoxdur Təbrizə gəlsin. Ki ölür, Süreyya azad olur, gəlir onda Şəhriyar atası ölmüşdü, qardaşların zadını yığmışdı. Tehranda, indiki şəhidlər xiyabanında bir dənə böyük həyət almışdılar, orada bahəm yaşırdılar. Bir gün qapı döyülür, Çoçəb xanım gedir qapını açır, görür bir dənə cavan, gənc, gözəl xanım. Deyir xanım, mənim adım Süreyyadır. Mən Şəhriyarın sevgisi idim. Məni zoraki verdilərə. Hətta orada bir şirdə deyib ki, mən nə həyat yoldaşı tapdım, nə bir ayrı yoldaş. Ki mənim başım sənin yanında ciroqan idi. Sən ərzim bezir qocaldın, məzrət istəyirəm ana oldun. Mən bu qoca vaxtımda cinə oğlan qalmışım, evlənməmişdim. Orada həmən şirdə deyib ki, şiirəm o tövməyə rubəhnə və fədə abıxaram. Nə deməkdir? Mən o şiirlərdənəm ki, tülçünün artığını yemərəm. Ta
nişan kitabınızı qeydəndən sonra öz əmməsi oldu ilə, Əzizə xanımla evlənir, ondan 3 dənə gül balası olur. Böyükləri Şəhriyar Şərzad xanımdır, mən də onun ehtiramına, ustadın ehtiramına qızımın adını Şərzad qoymuşum. İkimincisi Məryəmdir, üçüncisi bir oğlandır, bir namı Hadi. Bəli, mən bu kitabımda Nali Setarda tozih vermişəm. Mənim bacım, hər bəstəkarın diriliyində üç qadının təsiri var. Əvvəl anası, ikincisi həyat yoldaşı, üçüncüsü sevgisi. Sevgisinin yangısı hamıdan artıq olur. Kəmal-ı şəhamət yazmışam. Bu üç qadınlar mənim də həyatımda var idi. Şəhriyarla bu babətdən biz bir-birimizə şəbih yox. Amma ailə babətindən dürüst bərəkçiz yox. Şəhriyarın atası basəvad idi, möhtərəm adam idi, mənim atam bir səvad idi. O puldar idi, mənim atam hamam dişlərdi. Vəli xub, hətta oğlat babətindən dözür oldu. Şəhriyarın iki qızı bir oğlu olub, mənim iki oğlum bir qızım oldu. Şair kimi tanındı. Yəni ilk şiirini bilməmiş olmasınız. Tehranda olanda ki bu eşqin itirmişdi, bunun əlindən almışdılar. Mərhum Məlcüşəray Bəhar və Pəcmanı Bəxtiyari bu iki böyük şair. Bundan divanını aldılar. Üstad Məlcüşəray Bəhar buna iftiharı şərq ləqəb verib. Oradan Şəhriyarın adı düşdü dillərə. Radiyolarda danışdılar, qazetələrdə yazdılar. Televiziyon gəlindən sonra televiziyonda şiirlərini oxudular. İlk şiiri özü yazıb ki, mən əvvəlin şeriki dedim, evlərində bir işçi varmış, onu əziyyət eləmişdi. Bir dənə uşaq şeri deyibdi, mən günahkar şüdəm, vay be mən, mərdim azar şüdəm, vay be mən. Mən günahkar olmuşam, vay mənim halıma, mərdim azar olmuşam, vay mənim halıma. Şairin ürəyi çox yumuşa olar, mehriban olar. Balaca bir zatdan ürəyimin dəyişilər. Bax, günü bugün bir dənə qadın, o evdəki mən oluram indi, orada gördüm zibillərin içindən xırda çörək çıxardır. Mən ağladım, var qüvvəmə görə. Apardım ona, para verdim. Dedim, bacım, ged uşaqları və bundan çörək al. Ayamını ayrı adamlar da görür ya, yox. Bu şair ürəydi, dözəmməz. Elədir. Dözə bilməz. Şəhriyar döcür. Azadlıq Radiosunda izə düşmüsünüz. İzməməliyyət proqramının bu sayında Üstad Şəhriyarın əziz xatirəsini anır, Şəhriyar və Süreyya dastanını diqqətə yetiririk. Şəhriyarın müasir fars poeziyasında da rolunu vurguluyurlar. Bəli. Onun farsça yazdığı şiirlər modernist idi ya necə? Yəni, çox mu fərqi vardı Azərbaycanca yazdıqlarından? Xeyr. Şəhriyar əvvələn ümdə qəzəl şairidir. Çe türküdə, çe farsıdır. Getmətər sağ balası, mən də sənə sağıya gəlim. Aç kəlisə qapısın, mən də kəlisəyə gəlim. Ya gəlib məktəb-i İslamı qəbul ilə gələn, ya ki təlim elə, mən dini Məsihaya gəlim. Şəhriyar özü deyir ki, bu iki beyt əvvəl mənimki deyir. Bilmirəm, Qafqaz şairlərindən deyibdi ya, Cənubi Azərbaycan şairlərindən bilmir, heç kəs bilmir. Vəli bu gətirib, dalısın qoşub, ana qarnında əgər səndən olaydım mənə kiz, istəməzdim doğulub bir də bu dünyaya gəlim.
Yəni elə səndən əştay qalaq da. Əndi əndazdan artıq zərif fikirləri vardı. Rəhmətlik ayı döktür Mehdi Ruşən Zəmir. Həmmi bunun kitabına Heydər Babiya müqəddimə yazıb. Mən də bu kitabdan nişan vermişəm. Onun müqəddiməsi bahis şöhrəti. Heydər Bab olub Şəhriyar özü də deyir. Burada Ruşən Zəmirin də hünərin zikr eləyim. Mən onun da qələmin tutiyi quya elədim. Türkü bir çəşmə idi, mən onu dərya elədim, bu soyuq mərəkəni məhşər kübra elədim. Roşən Zəmirdən də yad edik. Məlim də dumanlı dağım ki, indi deyirlər ikinci Heydər Babadı, orada çantan içindədir. Ona da müqəddimə yazıbdır, rəhmətliq. O da bir dənə antiqə bir şiir deyibdir, həmin vəznidə. Axırındadır şiirdir Şəhriyarım, əldə xəncəri kimdir bir belə şiiri ilə mən dəvaya gəlir. Şəhriyar buyurmuşdur ki, ay Ruşən Zəmir, davaya gəlmişsən çox da güclü. Sənin şerin mənim şerimdən də gözəldir. Onda da bu insaf var idi. Altında da yazıbdır kitabında, ay dötür Ruşən Zəmir. İki nəfər bunu eşitdi. Biri ayın müdərris, şəqayiqdir təxəllüsü. Dedi adamın ürəyinə su aşır. İkimincisi də ayın, onun dilincə yazmışam, dötür Rəhimə Çavuş Əkbərin, Yasnayı Təbrizi. Mən dötür Rəhimə Çavuş Əkbəriyəm, təxəllüsü. Düşün bir yasnayı təbdizidir. Bu da əvvəlin dəfə bu şiir içində dedi adamı pöşlür. Bir kəlmi ilə o şiirdən biz təcil eləmişik. Mən də burada yazmışam bir uzun qəsidəm vardı farsıcan. Orada yazmışam mən hökm şairliyimi sənin əlindən almışam üstün. Demək istəyirsiniz ki, onun Azərbaycanca yazdığı şiirlərinlə, farsça yazdığı şiirlərin arasında fərq yoxdur? Heç fərq yoxdur. Bunu söz, farsi bizim milli dilimizdir İranda. Azəri ana dilimizdir. Vəli bunu bülün. Ana dilində yazılan şiir o birisi dillərdən qəvidir olur. Yar, yar qasidi, qasidi yar. Sən yarımın qasidisən, xiyalına deyirəm bir xiyalir. Sən yarımın qasidisən, əylən sənə, çay demişəm. Xiyalini göndəribdir, bəs ki mən axvay demişəm. Ax gecələr yatmamışam, mən sənə laylay demişəm. Sən yatalı mən gözümə, ulduzları say demişəm. Və Şəhriyar başladı ana dilində yazmağa. Yazmağa, bəli. Nə dəyişdi Rəhmağa? Ona münasibət dəyişdimi? Anası farsı bilməzdi. Qeyrəz ana dilimiz Azəri, ayrı dil bilməzdi. Oğlum, elə bir şiir yaz ki, mən də düşünüm. Anası bunu təşviq elədi. Bu böyük gəldi başladı, Heydər babanı yazdı. O gözəllikdə Türkü divanı yazdı. Həman şiirləri ki, Sürəyyanın eşqinin xatirinə, ya həyat yoldaşı Əzizə xanımın xatirinə yazıb, onları gətdi Türk sən dedi. Hər kəs sənə ulduz deyə, özüm sənə ay demişəm. Səndən sonra həyata mən şirindirsə zay demişəm. Hər gözəldən bir gül alıb, sən gözələ hay demişəm. Sənin gün tək batmalıdır, ay batana hay demişəm. Məsələn, o Sürəyyəyə yazdığı şeirlərdən biri türkcə dediniz. Ondan bir parça oxuya bilərsinizmi? Xatırınızdadır mı? Burada elə bir gətirmişəm. Hə, oxuyun, oradan oxuyun, eyv yox. Mütəəssifən, o da farsıdır. Ölüm bacım bir hətmi yazıdı. Şəhriyar özü də Heydər babada deyibdi. Ölüm baxmaz bu qoca diyə cavan, fərq eləməz. Vaxt heç görəcək. Əzizə xanım 20 yaşında idi, Şəhriyar 50 yaşında bunlar toy eləyiblər. Yar günümü göyəşiyə tutdu ki, dur məni boşa. Cütcü görübsüz ki, cütə, öküz qoyub biz o qoşa. Sən 50 yaşda bir kişi, mən də 30 yaşında qız. Söylə gərək 50 yaşı nə nisbəti 30 yaşa. Sən başımı qoydun yerə, mən başıma nə kül töküm. Səndən sonra neynəməli? Dedim ki, heç, sən də yaşa. Əcibdir ki, 30 ildir Şəhriyardan qabaq. Üç dənə qadın ki, dedim şairin, sənətkarın, hünərinin bahisdə uçar vatdı. Şəhriyar olan üçün dəldən verdi. Anası,
Sonra Süreyya, sonra Əziz xanım, əlbəttə Süreyya qalırdı. İndi yaya qış deyirəm, sabıq qışa yay demişəm. Gənd oyulu yada salıb, mən dəli naynay demişəm. Sonra yenə yasa baxıb, ağları hay hay demişəm. Ömrə sürən mən qara gün, ah demişəm, vay demişəm. Hətta düz 35 il bundan qabaq. Təbrizdən ədəbiyyat müəllimlərinin konferansı var idi. İranın hər yerindən yığışmışdılar. İstədilər Şəhriyar görsünlər, gəlmədi. Dedirəm, mən gedirəm, gətir. Mənə yox deməzdi. Getdim xidmətlərinə götdüm, gəldim. Orada əvvəlin söz şu oxudu. Dedi ki, siz hamınız bilirsiniz, eşitmişsiniz, oxumusunuz. Mənim cavanlıqda bir eşqim var idi, Süreyya adındı. Qırx ildən sonra mənə dünənləri bir dənə məktub gəlib, bu Süreyyadan. Ki, aya qırx ildən sonra məni cinə sövürsən ya. Allah be qədri suzuna cavab verib bu. Pirəm o, əmma diləm yadı cavani. Mən qocalsam da, ürəyim cavanlığımın yadındadır. Hər nə qədər qocalsam da, gözüm sən tək qadındadır. Yata bilmirəm. Aya bu həman sözlər ki, farsçında deyil. Və hətta şayət bunu çox adamlar bir dənə əfsanə hesab edir, vaqiyyətdir. Şəhriyar vaxtı öldü, bizimlə apardıq Təbrizə, məqbələ düşərdə qoyduq. Əvvələn cəmiyyət o qədr var idi ki, ayaq qoymağa yer yoxdur. Hamısı fəqət oxurdu Heydər baba, dünya yalan dünyadır. Süleymandan, Nuhdan qalan dünyadır. Oldu, dərdə salan dünyadır. Hər kimsiyə hər nə verib alıbdır. Əflatundan bir quru at qalıbdır. Şəhriyardan da bir quru at qalıbdır. Bunun dəfnələdi qutuldu, hamı getdi mən qaldı. Orada bir dənə sütün dalısında durmuşdum. Bilirdim Süreyya gələcək. Bir dənə qələçər şəbab bürşələnmiş gəldi. Bir dənə qızıl gül gətirmişdi. Qoydu Şəhriyarın qəbrinin üstünə döşən durdu. Bir 10-15 dəqiqə ağladı. Mən geçdim yaxına, dedim Süreyya xanım, bəsdir, Şəhriyarın ruhu da o dünyada sənin gözlərini yaşlayırsa, əzab çəkir. Şəhriyar bu zindandan qutulub qaçıb, dünya zindandır möminlərə. Sən xahiş edirəm daha ağlama, dedi, sən nə bildin mən Süreyyəm. Dedim sizin o axirin məktubunuzu ki, ustada yığlamışız mənə göstərib. Heydər baba, yıldırımlar cahanda. Çox sağ olun Rəhim ağa. Həm verişimizə qatıldığınız üçün, həm də ustad Şəhriyarın ruhunu şad elədiyiniz üçün. Sağ olun. Mən borcumdur, ömrümün axirinə qədər Şəhriyara qullu eləyəm. Yenə də borcumu verməmişəm. Onun mənim boynumda ustadlıqdan sonra atalıq haqqı var. Allah onun qəbrin nuruna doldursun. Salam olsun Şövkəti Zəyirizən, mənim də bir adım gəlsin dirizən. Təbrizdən ətək dolusu sizlərəm, salam gətirmişəm. Hamımızı salamlıram, hamımıza xoşbəxtlik və rahatçılıq arz edirəm. Heydər baba gün sinəni dağlasın. Ustad Şəhriyarın 30 illik dostu və sirdaşı Rəhim ağa Çavuş Əkbəri ilə böyük şairin ömür yolunu gəzişdik. Və salam, bu izi bitirdik. Mən proqramın aparıcısı Sevda İsmayıllı, səsləri düzüb qoşan
qal.